Bizim hazırda əməkdaşımız Turan Ədalət Heydər Məscidinin qarşısında bizi gözləyir. Daha doğrusu bizə bağlanacaq. Hazırda biz onu artıq görürük. Turan, salam, sabahın xeyir. Necədir orada vəziyyət? Kimlər gəlir, kimlər gedir? Və qarşıdakı plan nədən ibarətdir? Hansı gedişat olacaq? Rahil Sevda, əziz həmkarlar və Azərbaycan xalqı, çox təəssüf edirəm ki, mən çox pis xəbərlə sizə sabahınız xeyir deyirəm. Sizin də qeyd elədiyiniz kimi, çox sarsıdıcı bir gündür. Azərbaycan xalqı və Azərbaycan dövləti üçün çox ağır faciəvi bir gündür. İctimai siyasi xadim, mədəniyyət aləminə öz töhfəsini vermiş, geniş jurnalist fəaliyyəti olmuş Azərbaycan xalqı üçün hər zaman onlar Azərbaycan xalqının, dövlətinin suverenliyi, xalqın firavanlığı uğrunda çalışmış, əzimkar bir türk qızı olan Qənirə Paşayeva ötən gün həyatla vidalaşdım. Demək, ayın 23-ü, sentyabrın 23-ü ağır durumla mərkəzi klinik xəstəxanaya yerləşdirildi. Ona mənşəyi bilinməyən hipotonik durum diaqnozu qoyuldu. Həmin klinikanın həkim briqadasının və Türkiyədən dəvət olunmuş geniş tərkibli həkimlərin bütün səylərinə baxmayaraq o həyatla vidalaşdı. Bəli, mən hazırda Heydər Məscidindəyəm. Çox təəssüflə və hüzünlə qeyd edirəm ki, arxada gördüyünüz ərazidə Qənirə xanımın səssiz vücudu yatır, nəşə oradadır. Artıq insanlar yavaş-yavaş Heydər Məscidinə axışmağa başlayırlar. Saat 10-da onunla vida mərasimi olacaq. Daha sonra onun nəşi 2-ci fəxri xiyabana göndərilərək aparılacaq və orada dəfn olunacaq. Mən istəyirəm ki, mərhum millət vəkilimiz Qənirə Paşayevanın geniş fəaliyyəti haqqında qısa bir məlumat verim. O 1975-ci ildə Tovuz rayonunun Düz Qırıqlı kəndində anadan olub. Orta təhsilini orada başa vurub, daha sonra Tibb Universitetinin pediatriya fakültəsini bitirib, onun ardınca Bakı Dövlət Universitetinin beynəlxalq hüquq fakültəsindən məzun olub, 4 çağırış Milli Məclisin deputatı olub, son olaraq da Milli Məclisin Mədəniyyət Komitəsinin üzvüydü. Mədəniyyət aləmində də geniş fəaliyyəti olub, ictimai siyasi həyatda da geniş fəaliyyəti olub, nəinki Azərbaycan xalqı. Türk dünyası üçün onun itkisi çox ağırdı. Dünəndən etibarən artıq çox sayılı baş sağlığı ünvanlanır. İstər sosial şəbəkələr olsun, telefonlar vasitəsilə Azərbaycan xalqına baş sağlığı ünvanlanır. Xüsusilə qardaş Türkiyədə onun ölümü hüzünlə, kədərlə qeyd olunub. Onu Türk dünyasının Asenası adlandırırlar, dişi qurdu adlandırırlar. Hər zaman Azərbaycanın, Qarabağın, Xocalı soyqırımının haqqında beynəlxalq səviyyədə, beynəlxalq tribunalardan səslənirdi, haqq səsini ucaldırdı, məhz onun bu cür fəaliyyəti sayəsində dünyada duydu Qarabağda baş verənləri. Mən onun haqqında, yenə dedim, geniş fəaliyyət haqqında çox qısa bir məlumat verirəm. Bir də hüzünlü olan bir şey odur ki, o mənim həmyerlimdir. O da Tovuzdan olduğu üçün mən də həmişə uşaqkəndən Qənirə xanım bir devizə çevrilmişdi Azərbaycanlı ailələr üçün. Hər kəs qızının onun yolunu yürüməsini istəyirdi. Təhsil sahəsində, aktivlik sahəsində, belə necə deyim, mərdanə olmağı ailələr üçün bir örnək yeriydi. Mən də yəni uşaqkəndən bunu duyaraq böyüdüm. Çox təəssüf ki, elə bir xanım artıq aramızda yoxdur. Çox təəssüf edirəm mən. Yəni, nə deyə bilərəm, bilmirəm. Yəni ki, çox təəssüf ki, sarsıdıcı olur ki, bugün vida mərasimi keçirilir. Bəzən sözlər kifayətsiz olur bəzi hadisələr qarşısında. Həqiqətən, nə qədər söz ehtiyatın olsa da tapmırsan, nə deyəsən, xüsusilə də belə vaxtsız ölümlər, vaxtsız itkilər insanı çox kədərə boğur. Elə Qənirə xanımı itirmək də bizim üçün çox ağırdır. Həm yerlisi olaraq elə Turana da başsağlığı veririk. Allah səbir dözüm versin yaxınlarına, doğmalarına. Amin. Bizim üçün çox böyük itkidir həqiqətən də. Həm Qənirə xanımı sevən insanlar, həm onun iş yoldaşları, parlamentdəki millətvəkillərimiz, həm ölkənin ictimai siyasi xadimləri bugün həm Heydər Məscidində, ardınca isə 2-ci fəxri xiyabanda dəyərli mərhum Qənirə xanımla vidalaşacaqlar. Bunu da bir daha bildirmiş olaq. Toran, təşəkkürlər sizə ətraflı məlumata görə.